Qazaxıstanın şərqindəki Abay rayonunda xilas edicilər bir neçə yanğın ocağının söndürülməsi istiqamətində işlərini davam etdirirlər. Bu barədə Qazaxıstan Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin sədri Nurbolad Dərbisov bildirib. O qeyd edib ki, yanğın yerində vəziyyət sabitləşir. Hazırda orada aviasiya texnikası və quru qoşunlar işləyir. Əgər güclü külək əsməsə, o zaman biz havaya qalxacağıq, deyə Nazirliyin sədri bildirib. Qeyd edək ki, Abay rayonundakı Səmək Ormanı qoruğunda iyunun 8-dən davam edən yanğının sahəsi 60 min hektara çatıb. Hadisə nəticəsində 14 nəfər həlak olub. İlkin məlumata görə ölənlərin hamısı meşə təsərrüfatı işçiləridir. İyunun 12-si ölkədə milli matəm günü elan edilib.